maşın ya mənimdir, ya da qaytarın o Nurgül Motors'u. Ya da qaytarın o Nurgül Motors'u. Mən elə gəlir ki, Nurgül Motors'un da əməkdaşları bu ricama mənim yox deməz. Mən bu avtomobili sürə bilməliyim. Biz burada mübarizə etdik və oyun oynadıq. Bu dostlarımın qarşısında mən o sükanın arxasında dura bilməm. Bir də ki, 4 ildir mən maşın sürmürəm. Maşın ya mənimdir, ya da qaytarın o Nurgül Motors'u. Mən elə gəlir ki, Nurgül Motors'un da əməkdaşları bu ricama mənim yox deməz.